Rusya Ukrayna'ya karşı demək olar ki, Ural'ın qərbindəki bütün quru qoşunlarını hərəkətə keçirməyə hazırdır. Bunu Amerika Birləşmiş Ştatları dövlət katibinin müavini Viktoriya Nuland deyib. Rusiyanın hərbi və kəşfiyyat xidmətləri əmir verilərsə, potensial olaraq 2022-ci ilin əvvəlində Ukrayna'ya karşı qəti adımlar atmaq potensialını göstərməyə davam edəcək. Yerləşdirilməsi nəzərdə tutulan qüvvələr, əgər tam səfərbər olarsa, keçən yaz gördüyümüzdən 2 dəfə çox olacaq. O cümlədən 100'ə yaxın Tabor və ya Ural'ın qərbində yerləşən döyüşə hazır bütün quru qoşunları deyə Nuland qeyd edib.